Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Daha bir hərbi qulluqçumuzun nəşi tapılıb. Birgə həyata keçirilmiş istintaq əməliyyat tədbirləri nəticəsində itkin düşmüş daha iki hərbi qulluqçunun baş leytinant Qəmbərli Qəmbər Bəhruzoğlu və müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Əsgər Nağıyev Pərviz Güloğlan oğlunun şəxsiyyətləri müəyyənləşdirilərək meyitlərinin aidiyyəti üzrə verilməsi təmin olunub. İtkin düşmüş digər hərbi qulluqçuların olduqları yerlərin müəyyən olunması məqsədilə istintaq əməliyyat tədbirlərinin icrası davam etdirilir. Eləcə də axtarış qrupları tərəfindən hazırda intensiv işlər aparılır.